ermənilərin əlinə ya da ermənilər bizim əlimizə ancaq iki epizodda düşüb. Adamın üstünə benzin tökübülər, gözümün qabağında yandırıblar. Rusiya qoşunları bombalayırdılar. Və mən qaçqınlarla danışdığım zaman avarlar idi. Dedilər ki, o kənddə heç kəs yoxdur, öyle belə bombalayırlar. Kartinka üçün, televiziya üçün. Və biz kəndi gəzəndə həqiqətən də gördük ki, heç kəs yoxdur. 13 yaşda, 12 yaşda, bilmiyorum, 14 yaşda, yəni təxminən o yaşlarda bir qızı dedilər, götür. Dedilər, götür, istifadə elə. Normal, profesional düşməndirsə, o belə şeyləri bağışlamaz. Yəni, Çeçenistan müharibəsi bir cəhənnəm kimi bir şeydir. Və 2006-cı ildə Livan müharibəsində mən düşmüşdüm Hezbollah döyüşçülərinin əlinə. İsrail dənizdən vurdu onu. O mayakı vurdu. Özü belə sərrəst vurdular. Yəni, heç nə də görsənmirə dənizdə. Gəmi yoxdur, görsənmirə. Neyse, belə sərrəst vurdular, düz başına. Vurdular belə. Dum!